Bismillahirrahmanirrahim. Allah'ın salamı, rəhməti və bərəkəti üzərinizə olsun. Bəli, bağlamamız artıq əlimizdədir. Vəziyyəti normaldır. Bu bağlamada bir ədəd Landvo L200 telefonu olmalıdır və bir ədəd fənər olmalıdır. Daha doğrusu lampa, elektrik lampası, qənaətçil elektrik lampası və bir ədəd telefon üçün qısa yol düyməsi olmalıdır. Bu bizim lampamız, elektrik lampası. Bu lampa çox qənaətçi lampadır. 12 volt, 36 ədəd LED işıqdan ibarətdir və 12 watt gücünə malikdir. Yəni, çox qənaətçi lampadır. Artıq neçənci sifarişimdir bu gətirdirirəm. Bu dediyim qısa yol düyməsidir ki, bunu telefona qoşub telefonun qulaqlıq hissəsinə qoşub bu düyməni basmaqla, üzərində düymə vardı ki, bu düyməni basmaqla telefonu blokdan ayırmadan birbaşa olaraq kameraya yaxud digər funksiyalara özümüz tərəfindən təyin edə biləcəyimiz, dəyişə biləcəyimiz digər funksiyalara birbaşa qoşulmaq imkan əldə edirik. Yəni ki, bir dənə düyməni yaxud da iki dəfə ardıcıl, yaxud üç dəfə ardıcıl, yaxud bir dəfə düyməni basıb saxlamaqla, yəni bir neçə kombinasiyalarda bu düyməni basmaqla birbaşa olaraq telefonu blokdan çıxarmaq şərti ilə bizə lazım olan funksiyalara keçid əldə edirik. Keçək telefonumuza. Bəli, bu telefon Landvo markasıdır. Burada da onun parametrləri yazılıb. 8 GB daxili yaddaş, 1 GB əməli yaddaş, yəni RAM. Gözəl qablaşdırılıb. 5 düym ölçüsündə ekrandır. Cəhd eləyə işə salmağa, əgər akkumulyator üstündədirsə, işləyəcək, amma üstündə olmadığına görə işləmədi. Bu da ləvazimatları. Batareya doldurmaq üçün adapter və adapterin şunuru. Bu da naushnik qulaqlıqdır. İstəyirəm. Təlimat kitabçası. Təlimat kitabçası görək ingilis dilində. Biz ilk növbədə bunun batareyasını işə salaq. Üzərində plyonka da verilib. 2 ədəd SIM kart və 1 ədəd mikro yaddaş kartını dəstəkləyir. Megapiksel ön kamera və 5
8'e nispetle arka kamera. Android 4.2 KitKat əməliyyat sisteminə malikdir. GPS ilə də təchiz olunmuşdur. Wi-Fi, Bluetooth, sürətli Bluetooth. Kamerasını sınaqdan keçirək. Hər halda bu parametrlərə görə və qiymətinə görə yaxşıdır. Akkumulyatoru gördüyünüz kimi bir ay neçə gündür bu telefon yol gəlməyinə baxmayaraq akkumulyator 56% qalıb. GPS-i işləyir, Bluetooth-u yerində. Telefon yaxşı vəziyyətdədir. Bu da ön kamera. Neyse, bəyənləsi bir telefondur. Kanalımıza abunə yazıla bilərsiniz. Sağ olun, Allah amanında.